Əziz tamaşaçılarımız, indi bir Dağlaroy mahnısı ifa eləmək istəyirəm. Dağlaroy mahnısı bilirsiniz ki, Məhsum Qırmızı Gülündür. Ancaq mən onu bizim o Qarabağ döyüşləri olan vaxtı biraz sözlərini öz fikrimlə demişəm. Yəni orada anaların həsrəti, evlad yolu gözləyən insanların həsrəti barədə sözləri dəyişib oxumuşam. Yəni özümünkü kimi oxuyuram. Buyurun. Hay bu dağlar, yar, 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 ulu dağlar, ulu dağlar, ulu dağlar. Hay bu dağlar, ulu dağlar, ulu dağlar, ulu dağlar. Çeşmeli Əlziyəma, ya, ya, yer zuluma Ey, ya, ya, kervan gedər adə babam Erzuruma, yer zuluma Ənziyəmə yer zuluma kərvan Gədər adə balam yer zuluma Dəvəsi görmüş ərəbik Dözər yer zuluma Dözər yer zuluma Yolu dağlar, yolu dağlar Çeşməli sulu dağlar Arxalı yolu dağlar Aman, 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 aman Aman, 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 aman Aman, aman, aman
bir ana balası səsləyə, izləyə bir ömrün çarası gözləyər, gözləyər oy dağlar. Söyle.